Qərbi Afrika ülkesi Qinya yaxınlığında Mozart adlı Türkiye'ye məxsus gəmi Nigeriya quldurları tərəfindən qaçırılıb. Yeniyabas.com Türkiye mediasına istinadən xəbər verir ki, Nigeriyanın Lagos şəhərindən cənubi, Afrikanın Cape Town şəhərinə yola düşən gəminin heyət üzvündən 15 nəfəri girov götürülüb. 4-cü kapitan Furkan Yarın radar xaricindəki bütün kabellərin söküldüyünü və dəniz quldurları tərəfindən ona verilən marşrutda hərəkət etdiklərini bildirib. Yarın 2-ci mühəndis əslən Azərbaycanlı Fərman İsmayalovun öldürüldüyünü açıqlayıb. Nigeriyalı quldurların danışıqlar aparmaq üçün xəbər gözlədikləri iddia edilir. Ermənistanın baş naziri Kremli və şəxsən Putini aldatmağa davam edir. Amma bu dəfə heç nə olmamış kimi davam edir. Doğru dildə desək, saman altından su yeridi. Bu barədə məlumatlar Kremlin tərəfdarı olan Ermənistan Telegram kanallarında yayımlanıb. Həmin mənbələr qeyd edir ki, İrəvanda Rusiya əleyhinə siyasət güclənir və şaxələnir. Bildirilir ki, Paşinyan tərəfdaşlarından Joe Biden ABŞ-da hakimiyyətə gəldikdən sonra bölgədəki vəziyyətin Rusiyadan çox az asılı olacağını gizlətmir. Xəbər verdiyimiz kimi, ötən gün Türkiyəyə məxsus Mozart yük gəmisi Nigeriya yaxınlığında dəniz quldurları tərəfindən hücuma məruz qalıb. Yeniyabas.com xəbər verir ki, hücum zamanı gəminin ikinci mühəndisi Azərbaycanlı Fərman İsmayılov qətlə yetirilib. Azərbaycan-Türkiyə Xarici İşlər Nazirliyi başçıları arasında baş tutan telefon danışığı zamanı İsmayılovun nəşinin vətənə gətiriləcəyi bildirilib. İlkin məlumata görə proses sabah baş tutacaq. Publiki aza istinadən Fərman İsmayılovun fotosunu təqdim edirik. Bu ilin 24 yanvar tarixində Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramovun Türkiyə Respublikasının Xarici İşlər Naziri Mövlud Çavuşoğlu arasında telefon danışığı baş tutub. Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsindən Yeniyabas.com-a verilən məlumata görə, Mövlud Çavuşoğlu dəniz quldurlarının Türkiyəyə məxsus gəmiyə hücumu nəticəsində gəmi heyətinin Azərbaycanlı üzvünün ölümü ilə əlaqədar Nazir Ceyhun Bayramova başsağlığı bildirib. Türkiyə Xarici İşlər Naziri gəmi heyətinin axtarış xilas etmə işlərinə başlanıldığını söyləyib. Nazir Ceyhun Bayramov həmkarına təşəkkür edib və xilas etmə işlərinin tezliklə uğurla nəticələnməsini arzulayıb. Gəmi heyətinin öldürülən Azərbaycanlı üzvünün nəşinin vətənə gətirilməsi üçün əlaqələndirilmiş şəkildə müvafiq tədbirlərin həyata keçiriləcəyi qeyd olunub. Nazirlər dəniz quldurlarının beynəlxalq hüquqa zidd əməllərini qəti şəkildə qınayıblar. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Nigeriya sahillərində dəniz quldurları tərəfindən qaçırılmış gəmi ilə bağlı açıqlama verib. Yeniyabas.com Türkiyə mətbuatına istinadən xəbər verir ki, Erdoğan həmin gəminin kapitanı Furkan Yarın ilə iki dəfə telefonla danışıb. Türkiyə Prezidenti prosesi yaxından izlədiyini və qaçırılan gəmi personalının qurtarılması ilə bağlı bütün səlahiyyətlilərə təlimat verdiyini bildirib. Xatırladaq ki, Türkiyə şirkətinə məxsus Mozart adlı gəmiyə Nigeriya sahillərində dəniz quldurları tərəfindən hücum edilib. Gəmidə olan 19 nəfərdən 15-i girov götürülüb, bir nəfər isə öldürülüb. Öldürülən şəxs Azərbaycanlı mühəndis Fərman İsmayılovdur. Azərbaycan sərhədçiləri Zəngilan rayonunun Qazancı kəndi yaxınlığından keçən yolun kənarına üzərində Azərbaycanın xoş gəlmişsiz yazısının yer aldığı yeni lövhə quraşdırıblar. Yeniyabas.com xəbər verir ki, bu məlumatı Infotek24.ru saytı yayıb. Bildirilir ki, Ermənistanın Qafan rayonunun bəzi kəndlərinin sakinləri rayon mərkəzinə gedən zaman lövhənin qarşısından keçməli olurlar. Məlumat üçün bildirək ki, Qazancı kəndi yaxınlığından keçən avtomobil yol Ermənistanın əsas magistral yollarından biridir. İrandan Ermənistanın paytaxtına gedən avtomobillər də bu yoldan istifadə edirlər. Göyçə mahalı Basar Keçər rayonu Nərmanlı kəndindən 1988-ci ildə qaçqın düşən 600-ə yaxın ailə Qarabağın işğaldan azad edilmiş Hadrut qəsəbəsinə köçmək istəyir. Yeniyabas.com Yeni Sabaha istinadla xəbər verir ki, bu barədə kənd sakinləri adından Ali Başkomandan Prezident İlham Əliyevə müraciət olunub.
Cənab Prezident Müzəffər Ali Başkomandan, Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı kimi sizin siyasi və diplomatik arenadakı fəaliyyətinizi, daxili və xarici siyasətinizi dəstəkləyir. Rəhbərliyiniz altında rəşadətli Azərbaycan ordusunun düşmən üzərindəki möhtəşəm qələbəsini alqışlayırıq. Qarabağda aparılan məskunlaşma, abadlıq işlərinin inkişafı üçün mümkün olan etmək və sizin məcburi köçkünlərə məskunlaşma münasibətlərini aydınlatmaq üçün etdiyiniz müraciətə söykənərək bütöv bir kənd olaraq Qarabağın Hadrut qəsəbəsinə köçmək, orada yaşamaq istəyimizi bildiririk. 1988-ci il hadisələrində öz torpaqlarından çıxarılmış Nərimanlı kəndində o dövrdə 600 ailə olub, hazırda 1000 ailə civarındadır. Kəndimiz 1-ci Qarabağ müharibəsində Azərbaycan torpaqları uğrunda 18 şəhid verib. Bir igidimiz ölümündən sonra milli qəhrəman adına bir igidimiz isə Azərbaycan bayrağı ordeninə layiq görülüb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Vətən Müharibəsi şəhidlərinin ailə üzvlərinə Prezidentin aylıq təqaüdünün, müavinət və pensiyaların təyinatı işləri yekunlaşmaq üzrədir. Nazirlikdən Yeni Avazkama verilən məlumata görə, post-müharibə dövrü üzrə sosial dəstək tədbirləri çərçivəsində şəhidlərimizdən artıq 2783 nəfərin 7127 ailə üzvünə sosial ödənişlər təyin olunub. Bu sahədə işlərin operativ şəkildə yerinə yetirilməsi məqsədilə BSMF əməkdaşları səfərbər edilib. Sosial ödəniş təyinatları üçün şəhid ailələri üzvlərindən zəruri sənədlər istənilmədən bu sənədlər fondun əməkdaşları tərəfindən aidiyyatı qurumlardan alınaraq toplanılmaqla sosial ödənişlər təyin olunur. Təyinatlar elektron qaydada proaktiv şəkildə həyata keçirilir. Aparılmış sosial ödəniş təyinatları barədə şəhid ailələri məlumatlandırılır. Bir çox hallarda onlarla ünvanlarında görüşlər keçirilərək təqaüd kartları təqdim olunur. Tanınmış iş adamı Tovuzlu Tatan ləqəbli Tahir Yusifov dünyasını dəyişib. Oxu24.com xəbər verir ki, bu barədə mərhumun yaxınları məlumat veriblər. İlkin məlumata görə, iş adamının ölüm səbəbi koronavirusa yoluxması olub. Deyilənə görə, Yusifov xəstəlikdən sağalsa da, sonrakı mərhələdə sağlamlığına və lazımi rejimə diqqət etməyib.